Dünən mən də komandam pul qazandırdımsa, kömək elədimsə, bu təkcə mənə görə yox, bütün 18-də olan bütün olmayan uşaqların haqqıdır. Yəni də şükür Allaha, yaxşı adımdır hər şey. 2016-cı gözünüzü necə dəyərləndirirsiniz? 2016 elə başladı, elə qutardı ki, əvvəli Lənkərandan başlayır, gəlir internet qutardır. Yəni, necə deyim, belə birinci pis başladı, çünki Lənkərandan dağıldı, o cür komanda, o cür həm futbola, regionda olmağına görə, həm belə. Sonra Interə gəldim, yəni şükür Allah burada bildi, hər şey qaydasında gedir. Allah qoysa inşallah, ümid edirəm ki, bundan sonra da yaxşı olur. Bəs ümumi Azərbaycan futbolu nəzərə alsaq? Çempionat səviyyəsi əvvəlki illərə baxanda indi aşağıdır, yəni göz qabağına dəyişən əvvəllər 12-14 komanda var, 8 komanda qalıb. Bunda məlum səbəbləri var məncə. Yəni inşallah bundan sonra gələn ki, ilə Allah qoysa, yəni düşünürəm ki, 2 komanda ya 4 komanda artsa yaxşı olar, çünki hər rəqimlə 4 dəfə qarşılaşmaq, o cür istər-istəməz çempionat səviyyəsini salar aşağı. İstər-istəməz 8 komanda, yəni Azərbaycan çempionatında mən elə istəyirəm ki, əvvəllər daha ki 2004-də, 2005-də, bəlkə də ondan qabaqda 18 komanda olur. Nə qədər komanda çox olsa, Temboli regionda olsa, o qədər yaxşı olar. İnşallah yəni bu işlərlə bağlı insanlar var, adamlar var. Onların fikirləşəcək şeylər önəmlidir. Yəni, biz desək, məsələn, 12-14 olsun, bizim sözümüz elə qalacaq. Sadəcə, yəni, kimlər ki bu işlə məşğuldur, inşallah yəni onlarla bir fikirləşdiyi var. Sağ olun, sağ olun.